Salamu alekum. Aleikum salam va rahmetullah. Hacı, Tövbe surəsinin 43-cü ayəyə zəhmət olmasa izah verəsiz? Çünki orada Allah peyğəmbər orada bəzilərini buraxır döyüşdən getməyə və Allah da deyir ki, niyə bunu buraxdın? Və biz də deyirik ki, peyğəmbərin hər bir işi vəhyləndi. Siz amma Tomasa bunu təhəccüdün işi sahibliyardınız. Bismillahir-rahmanir-rahim. والحمد لله رب العالمين وصلى الله على سيدنا ونبينا محمد وآله الطيبين الطاهرين ولعن الدائم على أعدائه مزمعين من الأولين والآخرين من يا رب العالمين أما بعد رب اشرح صدري ويسر لأمري وحل الأقدة من لساني يفقه قولي صدق الله العلي العظيم Allah təbârak və təâlâ bizi dünya və axirətdə Əhləbeytdən və onların məarif və təəllümlərindən ayı salmasın. Ə bizim etiqadımızda həqiqətən də budur ki, biz belə etiqad eləmişik ki, Peyğəmbər sallallahu əleyhi və alihi nə deyərsə və hansı əməli edəyərsə, hamısı vəhyə dayanır və vəhyə sökənir. Bu etiqadımızın da mənşəyi elə Qurani-Kərimin ayəsidir ki, Allah buyurur ki, Bismillahir-Rahmanir-Rahim. Ma yantiku anil hawa in huwa illa vahyun yuha. Sadakallahu ləlilazim. O özündən heç bir söz deməz. Nə deyərsə vahy olunandır deyər. Elə söz deməz və elə edəməz də içində var. Çünki sözü deyən dediyi sözün amalını da bilir nədir? O özündən heç bir söz deməz. Yalnız ona vəhy yolunu deyər. O özündən heç bir əməl eləməz, yalnız ona vəhy yoluna əməl edir. Aydın oldu, bu məradı daşıyır. Yəni bizim ətiqadımız dedikdə, bu Qur'anın ətiqadıdır ki, peyğəmbər hər nə deyərsə vəhydir. Ona görə biz hədisi də vəhyin qismlərindən qəbul edirik ki, Allah nazil edibdi. Hədisi Rasulullah'a gələn hədisi Allah nazil edib. Bu Rasulullahın sözü deyil. Nəzəçi Quran-ı Kərimdə də Allah təala peyğəmbərimizə buyurur ki: al "Və anzəlləllahu əleykəl-kitəbə vəl-hikmə". O Allah dedici sənə nazil edib endirib kitabı və hikməti. Hikmət hökm sözündəndir. Hökümü, yəni hədisləri. Hansı ki, o hökümlər, o hədislər kitabdakı mövzuları izah edən və təfsir edən hökümlərdir. İndi Bu ayəni gətiriblər, məsəl üçün İraq kimi gətirib demək istəyirlər ki, ayə Tövbə surəsinin 43-cü ayəsidir. Mən ayəni sizə oxuyum. Əuzu billahi minəşşeytanir rəcim. Əfəllahu ənka. Allah səni aff elib rəhmləsin. Limə əzin təlahum niyə icazə verdin onlara getsinlər. Hətta yətəbəyyənə ləkəlləzīnə sədəqu və təəlməlkəzibīn. Ta ki bəyan olardı sənin üçün doğru danışanlarla və təələmə və sən bilərdin yalançıları. Yəni doğru danışanlar bəyan olardı, aşkara çıxardı və dalılın Allah təala bu ki, və təələməl kəzibin. Yəni hətta təələməl kəzibin, hətta ya şeydi. Ta ki sən bilərdin yalançıları. Biz bu ayədə görürük ki, Bəs biz ki, iddia edirik peyğəmbərin sözü, əməli vəhididir. Bəs bu ayədə nə tərbə peyğəmbər əgər vəhidsə onlara icazə verdi, gedin deyəndə, gərək bunu Allah icazə vermiş olsun. Ki peyğəmbərə vəhyi gəl. Hər şeyi vəhidsə, gərək onda peyğəmbər onlara deyəndə ki, gedin siz döyüşdən, icazə verirəm sizə, bu əməl nəyə dayanmalı idi? Vəhiyə dayanmalı idi. Bəs İraq tutan İraq gətirib deyir ki, vəhiyə dəyənməli idisə, nə tər buraxdı peyğəmbər onları dedi gedin. Əslində keçən bəhslərimizdə dediyimiz kimi, burada da Allah təbərək və təala bir səhnə qurubdu peyğəmbərlə. İndi səhnənin iç üzü aşağıdakı ayələrdən aşkara çıxacaqdır. Gənə Allah buraxdı. Gənə vəhiy deyibdi ki, burax getsin onlar. Hardan? Mən deyirəm qardaş, bir 2-3 də nə ayə aşağı düşsün. Qulaqla oxuyursuz. Qarşınıza bir dənə ayə çıxır. Bir dənə ayə çıxan kimi ayənin sağına, soluna baxmadan qərar çıxartmayın. Ayənin 1, 2, 3 dənə yuxarısını, 2, 3 yuxarı, ayəyə 1, 2, 3 aşağı, ayəyə oxu. Görərlə Allah yuxarıda, aşağıda nədir, bir ortaq məxrəcə gələ biləsən. İndi 44-dən başlayıram oxumağa. 43-ü bildik. Niyə buraxsan keçsinlər? 44-də də yerə Allah La yasta'zinukallazina yu'minuna billahi wal yawmil akhir ayujahidu bi amwalihim wa anfusihim wallahu alimun bil mustaqin Ey Peygamber, heç vaxt səndən Allah'a və axirət gününə iman gətirənlər və malı ilə canı ilə Allah yolunda cihad edənlər icazə istəməz. Allah'a və axirət gününə iman gətirənlər gəlib səndən icazə istəməz ki, bizi burax gedək. Niyə? Çünki Allah'a və axirət gününə iman gətirən peyğəmbərlə döyüşdə şəhid olmaq arzusunda olan, qaçmaq yox. Burada Allah Taala bir sifətlərini bizə açıqladı onların. Ki onlar kimdilər? Allah'a və axirət gününə iman gətirməyənlərdir bu bir sifəti. Və malları ilə, canları ilə Allah yolunda cihad edə bilməyənlərdir bu ikinci sifəti. Bu 44-cü ayə. İndi 45-ə baxın. İnnə mə yəstəzinukəlləzinə la yəminun bunu bəli yalnız səndən o kəslər icazə istəyirlər ki, döyüşdən getmək üçün. La yəminun billahi vəl-yəumil-axir təkrardır. Allah və axirət gününə iman gətirmirlər. Sonra vartabət qulubuhum. Qəlbləri şübhə-şüfpə çində olanlar səndən gəlib icazə istəyirlər ki, biz gedək. Fahum <fə> firaybihim yəteraddədun. Onlar şəkil fə-üsündə tərəddüddə olurlar, tərəddüddədirlər. Öz şəkillərində tərəddüddədirlər. Belələri gəlib sadiq deyir ki, icazə ver biz gedək. O Tövbə surəsində də deyir Allah təala, gəlib deyirlər ki, ya Resulullah, inna buyutana aura. Evlarımız yəhsizdir. Allah nə deyir Quran-Kərimdə? Və ma hiya bi-aura. Onların evləri yəhsiz zətdir, yalandan deyirlər, döyüşdən getmək istəyirlər. Hmm. Bu da Ərəbün onu kimidir? Əhsab surəsindəki kimidir? Bu Tövbə surəsidir bu ayələr. Sənnər heç vaxt Allah nə deyir? Yalnız səndən Allah və axirət gününə imanı olmayanlar icazə istəyir və onlar qəlbləri şəkifə çindədir və qəlbləri şəkifdə tərəddüd edir. 46-da deyir Allah. Və lov aradul xuruce laəddu lehu uta. Açar bunlar getmək istəsəydilər, hökmət hazır, rəşadlar döyüşə getməyə. Eləbi ki, kostyum şalvar ginyif gəlbələr şeydə dururlar sırada. Cəmat da əyində döyüş paltarı, zirey Məncə qasımşalıları məcazi məna deyirəm. Bunlar da qasımşalılarla gəlib orada durublar ki, özlərini göstərilər ki, güya bunlar da peyğəmbər deyən ordunun içində var. Peyğəmbər də baxır, Allah deyir ha bunu. Deyir: "Valov arad al-khuruz. Acəl onlar döyüşə getmək istəsəydilər, onda buna hazırlaşardılar." Deməli Allah bizə deyir ki, onlar qasımşalılarla gəliblər. Bildik nə tə? Əfsuslar olsun ki, gəlib belələrinə də sahabə deyə deyə gedirlər. Gətirib belələrinə də sahabə deyirlər. Və lakin bax, əsas bax bax qardaşlar, cavabım budur. Bəzən cavab verəndə həyəcanlanıram, bəs niyə? Ha hə, düşün aşağıını da oxuyun da. Qardaş, 46-cı ayəni də oxuyun da. Nə deyir 46-cı ayədə? Və lakin kərihallahu in bi'al sahum. Allah onların getməklərini istəmədi. Gətirin bu ayəni də qoyun 43-cü ayənin yanına, məsələ bitdi. Lakin Allah onların getməklərini istəmədi. Deməli peyğəmbərin buraxması əbəs deyildi. Kimin istəyi ilə buraxmışdı? Allah. Allahın istəyi ilə buraxmışdı. Dalın nə deyir? Fəsəbbətəhum. Allah onları saxladı. Və nə dedi? Və qīlə onlara deyildi: "Uqo udū məlqāidīn. Gedin siz evdə oturanlarla oturun, arvadlarla. Arvad kimi gedin evdə oturanlarla oturun." Allah şadi ayənin mənası budur deməkdir. Mən bir dənə ordan burdan demirəm. Evdə oturanlar kimdir? alə arvad uşağıdır da gedin siz də onlarla barabar -bar oturun. Onları Allah qoymadı getsinlər. Kərihalla, kərihə nədi istəmədi. Allah istəmədi onlar getsinlər. Və peyğəmbərə də buraxanda ki, çıxın gedin. Deməli peyğəmbər kimin əmrindən onları buraxmışdı? Allah. Allahın. Yaxşı. Allahın əmrindən buraxmışdı sadə. Və təzdəndən ay Allah. Ayını və hi göndərir. Peyğəmbərə niyə deyəsən niyə buraxdın getsinlə? Hə, burada bir də nə məsələ var. Və yax dediy ha, səhnə qurur Allah. Səhnə qurur ki, Allah kimlər isə bizə tanıtsın. Kimlə qurdu o səhnəni? Peyğəmbərlə. 46-cı ayəsi ilə peyğəmbəri təmizə çıxartdı Allah. Dedi, yo, birdən elə təfəkkür edirsiniz ki, özbaşına buraxıbdı. Yox, gənə mənim vəhyimə söyləyən o. Özbaşına buraxmıyıbdı. Birdən elə təsəvvür edirsiniz ki, özbaşına buraxıb. Yo. Orda peyğəmbərin neynədi Allah təmizə çıxartdı. Bəs indi dalınca Allah açıqlayır. Niyə peyğəmbərə bu sözü deyir ki, bəniyə buraxdı getsinlər? Bunun bir dənə açıqlamasını siz azizlərə deyim. Onlar gəldilər, orduda duranlar bilmirlər. Çubular birnəhə görə icazə istədilər. Orduda duranlar bilmirlər bunlar munafiqdilər. Gəldilər peyğəmbərdən icazə istədilər. Allah da öncədən peyğəmbərə bax 46-nı elə Allah öncədən demişdi peyğəmbərə tövbə 46-nı çuburaq keçsinlər onları. Gəldilər peyğəmbərdən icazə istədilər. Peyğəmbər buraxdı getdilər. Peyğəmbər onları buraxanda ordudakılar, peyğəmbərin sahabeləri o döyüşə gedənlər elə zənn elədilər ki, onların bir üzrü var deyə peyğəmbər onları buraxdı. Onlar belə zənn eləmişdilər. Təzədənən Bularçı getdilər, döyüş başladı, peyğəmbər də qələbə çaldı döyüşdə. Təzəndən Allah bu ayəni göndərdi peyğəmbərə ki, niyə buraxdın getsinlər? Hə, Allah ikinci səfər bu ayəni göndərəndə əslində o ordakı sahabelərə, o ordudakılara başa salmaq istir ki, o gedənlər yaxşı adamlar deyildi. Allah onların pis adam olduğunu təzəndən başa salmaq üçün o ayəni göndərdi ki, mən niyə buraxdın getsinlər, ey peyğəmbər? Hə, deməli biz orduda olan o sahabelər Fikirləşdirək ki, deməli peyğəmbər onları yaxşılıqlarına görə buraxmamışdı. Bə nəyə görə buraxmışdı? Baxın, ayə 47. "Lav harəcū fīkum əgər sizin aranızda onlar da döyüşə çıxsaydılar, məzadukum illə xəbāla. Onsuz xəyanətlərini artırardılar sizə qarşı döyüşə getsəydilər. Vəl əuzəū xilaləkum. Sizin arxanızdan işlər çevirərdilər." Sizin çingizdə keçsəydilər döyüşər. Niyənin, Niyənin cavabı budur? Niyə buraxdın keçsinlər? Əslində Allah peyğəmbərə deməyisiki, bunları açıqlıq onlara bilsinlər, niyə buraxdıb keçsinlər. Sizin çingizdə olsaydılar xəyanət edərdilər və arxamızdan işlər çevirlərdilər. Yabghuna <laughs> kumul fitnəta. Onlar sizi fitnəyə salmaq istəyirdilər. Və fikum sammaun lehum. Əlbəttə və sizin aranızda onlara qulaq verənlər var. Olsaydılar burada bu qulaq verənlər də fitnə salacaq idilər və ordu dağılacaq idi. Siz döyüşə gedə bilməyəcidiniz. Vallahu alimun biz zalimin. Amma bilin ki Allah zalimləri tanıyır, bilir. Tanıyır, bilir. Ona görə peyğambərə deyir ki, burax çıxsınlar, keçsinlər. Deməli biz bu ayədən 43-dən ta 47-yə qədər oxuyanda bu ayəni biz bir yerə cəm eldiyəndə Nəticə alırıq nəyi? 1. Bunu nəticə alırıq ki, Allah təbarək və təala peyğəmbərə peyğəmbər Allahın izniylə buraxmışdı onları. Çünki Allah 46-cı ayədə nə dedilər? Mən istəmədim onlar getsinlər. Allah da öz istəmədiyini kimə bildirdi? Peyğəmbərə. Burada şifamız yoxdur. 1. Burada bizlər başa düşdük. Burada başa düşdük ki, Allah özü icazə vermişdi peyğəmbərə ki, onları buraxsınlar, getsinlər. 2. Onlar gedəndən sonra təzədən peyğəmbərə bir də söz ayə yolladı ki, niyə buraxdın getsinlər? O niyə buraxdın getsinlər? Allah Taala bizə 46-47-ci ayədə açıqladı ki, əgər onlar sizinlə getsəydilər, fitnə törədəciklər, fəsad törədəciklər. Həmçinin də heç onların döyüşə getmək fikri yox idi. Əgər onlar döyüşə getmək istəsəydilər, hazırlaşırdılar. Bir əllərinə qılınçlarını, zireklərini giyinib gələrdilər. Kostyum şalva ilə panama ilə gəlməzdilər. Aydın məsələdir və buradan da aydın olur ki, kimlər ki bu ayədə peyğəmbərimiz sallallahu alayhi və aliha İraq gətirmək istirlər, mən tövsiyə edərdim ki, getsinlər Quran-ı Kərimi ahraca məxsunlar. Allah Quranda nə buyurur? Ətəmunūna bi bəzi l-kitābi və təkfurūna bi bə's. Yəni bəzi hissəsinə iman gətirib bəhsinə kafir olursunuz. Niyə kafir olursunuz sözünü deyir Allah təala? Allah deyir kitabın bir ucundan tutma, axıra qədər oxu. Həmin mövzunu əhatə elə. Gör Quran-ı Kərimdə mən o haqqda nə qədər söz demişəm, onları əhatə elə. İstəyi belə, ondan sonra danış. O belə bir söz var idi usulda. Mütləqə o zaman əməl edə bilərsən ki, müqayyədini tapdıqdan ümidün kəsələ. Allah bir dədə mütləq söz deyir də, düzdür? Axtar gör bəlkə ona bir qeyd vurdu. O qeydi axtarmasan günahkarsan, onu mütləq əməl eləsən. Eləcə də bu günləri bir dədə mövzunu Allah deyibsə də, sən onu axtar gör bəki ayrı yerdə Allah bax görürsüz 43 dedik, gətdik 46-da qeydinə vurduğunu. Yox, burada məqsəd burax sözü. Niyə buraxdın sözündən məqsəd elə özü demişdi burax. Və ona görə də peyğəmbərimizin məsul məsumiyyəti Allahın izniylə yenə sabit olur. Allah bizi məsum peyğəmbərlərimizdən və onun məsum əhləbeytindən ali salmasın. İmam Zaman əleyhissalamın zuhuru acil olsun. Yer üzünü nurla doldursun, ədalətlə doldursun. Vəsalamun aleykum və rahmetullahı və bərəkətu. Va aleykumus salam.